Son illərdə ölkəmizdə əlilliyi olan şəxslərin cəmiyyətdə rahat hərəkət etməsi üçün müxtəlif layihələr həyata keçirilir. Bunlar sırasında Bakı metropoliteninin Ərcatan metro layihəsi də var. Belə ki, bu layihə çərçivəsində təkərli oturacaq istifadəçilərinin rahatlığını təmin etmək üçün yeni qurğular istifadəyə verilir. Bu yeni texniki vasitənin Bakı metropolitenində aparılan sınaqlar əsasında ən nəzərə çarpan keyfiyyətləri sırasında təhlükəsizlik və etibarlılığı qeyd oluna bilər. Avadanlığın öz çəkisi 45 kq-dır. Lakin sərnişinlə birlikdə çəkisi 115 kq-a dək olan təkərli oturacaq və digər daşıma qurğularının istifadəsi üçün nəzərdə tutulub. Bu iki yeni tip qurğu sırf eskalator üçün nəzərdə tutulub. Hətta onu deyərdim ki, eskalator üçün nəzərdə tutulsa belə, digər qurğularla müqayisədə bir sıra üstünlüklər var. İlk növbədə və həmin üstünlük ondan ibarətdir ki, bu qurğunu hərəkət edən eskalatora daxil edib çıxartmaq olar. Yəni, bu artıq sınanıb. Həmin qurğuların beynəlxalq sertifikatları var və innovasiyalar kateqoriyasına daxil olmuş yenilikdir. Öz sinifində hidravlika olmadan istifadə olunur. Qurğu olduğu üçün sadəliyi də təmin olunur və ən vacib məsələ onun təhlükəsizliyi ən optimal səviyyəyə çatdırılıb. Hətta təsəvvür edin ki, eskalator qəfil dayanarsa belə, həmin qurğu tam sakit, sabit vəziyyətində qalacaq və hər hansısa problem olmayacaq. Bəs gəlin görək, bu Əlçatan metro layihəsindən əlilliyi olan şəxslərlə yanaşı başqa kimlər yararlana bilər? Bu layihə təkcə əlil arabası istifadəçiləri üçün deyil, eyni zamanda digər kateqoriyadan olan sərnişinlərimiz üçün, məsələn, uşaq arabası ilə hərəkət edən sərnişinlərimiz, ahıl yaşlı insanlarımızdır, görmə işitmə qabiliyyəti məhdud insanlarımız bu xidmətdən sifariş edə bilərlər və əlil arabasından istifadə etməsələr belə sadəcə müşayiət olmaqla həmin sərnişinlərə xidmət göstərilir. Ümumiyyətlə, onu da xüsusi qeyd edim ki, bu araba və bundan əvvəl alınmış İtaliyada istehsal olunmuş arabanın ən vacib üstünlüklərindən biri müxtəlif növ əlil arabalarına uyğunluğudur. Yəni, universaldırlar. Sonda onu da qeyd edək ki, sərnişinlər bu xidmətdən hər gün səhər saat 9-dan axşam 9-a qədər istənilən stansiyada istifadə edə bilərlər.